30 il ərzində hər kəs üçün qara qutu olan Naxçıvan Muxtar Respublikasına 2 günlük səfər etdi. Səfərin əsas məqsədi Naxçıvanın turizm potensialının öyrənilməsi və Muxtar Respublikada turizm marşrutunun yaradılması idi. Səfər Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Heydər Əliyevin 100 illik yubileyi çərçivəsində baş tutdu. Səfərin ilk günündə media nümayəndələri və turizm işçiləri ümumilli liderin təşəbbüsü ilə 1982-ci ildə Sibirdən gətirilərək doğma vətənində dəfn edilən və qəbri üzərində xatirə abidəsinin ucaldıldığı Böyük Azərbaycan şair və dramaturqu Hüseyn Cavidin məqbərəsinə Bəhruz Kəngərli Muzeyi kimi fəaliyyət göstərən Heydər Əliyevin 1938-1939-cu illərdə təhsil aldığı pedagoji texnikumun binasına Naxçıvan Turizm İnformasiya Mərkəzi kimi fəaliyyət göstərən, tarixən Zaviyyə Mədrəsə binası kimi tanınan, ümumilli liderin 1930-cu illərdə şahmat və dram dərnəklərinin üzvü olduğu Naxçıvan Şəhər Pionerlər Evinin binasına, o cümlədən Xan Sarayı Dövlət Tarix Memarlıq, Möminə Xatın və Açıq Səmə Altında Muzey Kompleksinə və Naxçıvan Dövlət Milli Dram Teatrına tanışlıq turu təşkil edildi. Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə qeyd etdi ki, Ulu Öndərin izi ilə baş tutan turizm marşrutunun əsas hədəfi yerli və xarici turistlərin Naxçıvana səfərlərinin təşkil edilməsini artırmaq və tarixi şəhərlərin tanıdılmasıdır. Əlbəttə turizm marşrutları, turizm məhsulları üzrə işlər mütəmadi olaraq davam etdirilir. Bu il Azərbaycanın digər yerlərində də yeni turizm marşrutları yaradılıb, turizm məhsulları yaradılıb. Əsas məqsədimiz odur ki, Azərbaycana gələn xarici turistlərin sayını artıraq. Bu il üçün bizim proqnozlarımız 20% artımı idi, amma ilin yekunlarını biz 30% artımdan deməli bitiririk və bu 2 milyondan çox xarici vətəndaşın Azərbaycana səfər etməsi deməkdir. Düşünürəm ki, Azərbaycanda fəaliyyət göstərən bütün turizm şirkətləri gəlib bu yerləri görməlidir. Bu Azərbaycanın tarixidir, mədəniyyətidir, inciləridir və biz bunu görüb, öyrənib Azərbaycanın gələcək turistlərin hamısına təqdim eləməliyik. Bu iki günlük səfərdən sonra yeni planlar yaranıb, yeni marşrutlar yaranıb və inşallah planlaşdırırıq bura xarici turistləri gətirmək və eyni zamanda da şagirdləri və tələbələri sırf Ulu Öndərin izi ilə olan marşrutundan tanış olsunlar. Muxtar Respublikanın Turizm Departamentinin direktoru Əkbər Novruzov Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramına əsasən turizmin prioritet sahələrdən biri olduğunu bildirdi. Dövlət proqramının təhsilatlı tədbirlər planında Ordubadla bağlı da bir sıra məqamlar var. Ordubad tematik parkının yaradılması, eyni zamanda digər maddələrdə qeyd olunan yeni və müxtəlif turizm növlərinin inkişafı istiqamətində Ordubadda araşdırmalar aparılacaq. Ən vacib məsələlərdən biri Naxçıvanın turizm inkişaf planının hazırlanmasıdır ki, bu başlıca şərtdir. Bu istiqamətdə artıq Dövlət Turizm Agentliyi ilə birgə işlərə başlanılıb. Bu turizm inkişaf planı həm Ordubadın, həm bütün Naxçıvanın bundan sonraki turizm inkişaf istiqamətlərini və fəaliyyət ardıcılığını müəyyənləşdirəcəkdir. Turizm şirkətləri də çoxlu bu sahədə də təcrübə əldə elədilər və inşallah ki, mən belə düşünürəm ki, gələcəkdə bu marşrutu müxtəlif turlarda və həm yerli, həm xarici turistlərə təklif edib, həm ölkəyə və həm öz şirkətlərinə gəlir əldə edəcəklər. Məsələn, Ordubad şəhərindəyib, mən Ordubadı çox bəyəndim. Çünki qədim tarixi irsi çox böyükdür. Düz Naxçıvanın özündə də var, amma Ordubad zəngindir təbii mədəni irsinə. Bu səbəbdən düşünürəm ki, biz bura turlar təşkil edəcəyik və düşünürəm ki, get-gedə Naxçıvanın gələn turistlərin sayında ciddi artımlar müşahidə olunacaq. Marşrutun ikinci günündə isə Heydər Əliyevin tapşırığı və himayəsi ilə 1998-ci ildə abadlıq və yenidən qurma işlərinin aparıldığı Əsab-ı Kəf dini mədəni abidə kompleksinə, Qeysəriyyə binasına və Ordubad şəhərinin əsas tarixi məkanlarına səfərlər təşkil olundu. Beləliklə, ümumilli lider Heydər Əliyevin zəngin irsinə dair turizm marşrutunun təşkil edilməsi Muxtar Respublikanın iqtisadiyyatına təkan verəcək və şəhərin canlanmasına birbaşa təsir göstərəcək.